Salam, hər vaxtınız xeyir əziz dostlar. Bugün sizlərlə son keçirilən imtahanlara uyğun olan maraqlı bir sınaq nizamına baxacağıq. Qeyd edeyim ki, siz bu videonu izləyərək qəbula düşmüş və düşə biləcək sual tiplərindən tanış ola bilərsiniz. Əlavə olaraq qeyd edeyim ki, son keçirilən iyun ayındakı qəbul suallarının hamısının da izahı yalnız bizim YouTube kanalımızda mövcuddur və əgər siz də izləmək istəsəniz, son keçirilən iyun ayının 7-si yazaraq kanalımızda baxa bilərsiniz iyun ayının qəbul suallarına və əlavə olaraq da sizinlə qarşıdakı dərslərdən həm may ayında keçirilmiş və mart ayında keçirilmiş bəzi qəbul suallarının izahından ibarət olan 150 sualdan ibarət olan bir sınağımız var. Onu sizinlə paylaşacağım. Ona görə də kanalımızı izləyin və videonu bəyənin ki, hər kəsdən öncə sizin paylaşılan videolardan məlumatınız olsun. İndi isə gəlin keçək ekranda gördüyünüz sınaq 22 nizamına. Demək dostlar, qeyd edeyim ki, Yapon oyunları ilə bağlı biz artıq hər qəbul bir və yaxud da ki, bir neçə dənə suallara rastlaşa bildik ki, qəbuldan qəbula dəyişir. Bunlardan biri bir çox tələbənin ilk olaraq sevmədiyi, amma daha sonradan biraz digər oyunlara nisbətən adaptasiya ola bildiyi oyun Hitori'dir. Hitori'də əsas məsələ nədir? İki eyni hərfin arasındakı hərfi ağ dairə alıram, qara kvadratları tapıram. Qara kvadratlar qonşu olmaz, ağ dairələr bir-birinə qonşu ola bilər və əsas məsələ odur ki, ən sonda bütün ağ dairələr bir-biri ilə yan-yana gəlsin ki, bir xətt çəkim və o xətti tamamlayım. Bəs yaxşı nə idi misalda? İndi misalın bu hissəsində, əziz və dəyərli dostlarım, iki eyni hərfin arasındakı hərfi axtarıram. S ilə S-nin arasında D var. Aldım ağ dairəyə. Qələmimi dəyişim. Birinci sətirdə artıq yoxdur. 2 də yoxdur. Üçüncü sətirdə yoxdur. 4 də yoxdur. 5 də yoxdur. İndi sütun üzrə baxıram. Birinci sütunda yox. 2 də yoxdur. Üçüncü sütunda yoxdur. Dördüncü sütunda baxın B ilə B-nin arasında var. Beşinci sütunda yoxdur. Bu ağ dairə almaqda məqsədim ondan ibarətdir ki, biz əgər ağ dairəyə almışıqsa hərfləri, avtomatik olaraq bizim üçün ağ dairənin yeri sətirdə və sütunda oxşarları varsa tez onları silirik. Bir də bizim burada bir vacib bilmədiyimiz qayda var. İki hərf yan-yanadırsa, eyni hərf. Avtomatik tək olan sirilir. Niyə? Yan-yana olan hərflərdən biri ağ dairə, biri qara kvadratdır, mütləq qaydadır. Çünki ikisini eyni anda nə ağarda bilmərəm, nə də ikisini eyni anda qara kvadrat edə bilmərəm. Ona görə həmişə nədir? Tək olanı silirəm. Mesela buradan da başlamaq olardı. Bu Y ağ dairə, bu C ağ dairə. Bu D ağ dairə olduğu üçün avtomatik bu D-ni silir. Bu D-ni sildiyim zaman qonşular ağ dairə. Və gördüyünüz üzrə misal yavaş-yavaş başlayır hərəkətə. B ağ dairə olduğu üçün bu B-ni silir. Verilən misaldakı Y ağ dairə və misalın müəyyən bir hissəsindən sonra misalda bir durğunluq yarana bilər. Bəs yaxşı, daha sonra nə edeyim deyə sual yaransa. İndi misalın bu hissəsində bu B ağ dairə olduğu üçün yenə B-ni silirəm. C ağ dairə, C ağ dairə. Bu C avtomatik buradakı C-ni sildirir. Bu C ağ dairə, bu C yenə bu C-ni sildirir. A'lar ağ dairə. Bu A, A-nı sildirir. D ağ dairə. Bax, bu B-nin artıq yerləşdiyi sətrində və sütununda oxşarı yoxdur. Siz bunu avtomatik olaraq ağ dairə ala bilərsiniz bu arada. Aha. Bəs başqa nəyə toxuna bilərdim? Bu D ağ dairə olduğu üçün bu D-ni silir. Bu B də ağ dairə. Əgər siz Hitor oyunu bilmirsinizsə və sizin üçün çətindirsə, mütləq bunun geniş formatda mənim YouTube'da bir neçə videolarım var. Yapon məntiq oyunları yazın. 2 saatlıq, 3 saatlıq videolar var. Hamısı ilə bağlı 20 dəqiqə, yarım saatlıq danışmışam. İzləyin, baxın və yaxud da ki, ev tapşırıqlarının içərisində də olur bu. Çünki belə izah edəndə bir çoxlarınız üçün qaranlıq qala bilər. Ən sonda parçamı çəkirəm və bu çəkdiyim parça bütün ağ dairələr bir-birinə birləşdirir. Və mənim hitorim nədir? Doğru. Bu da məndən soruşur ki, sağdan birinci sütun. Sağdan birinci sütun, bax burada 1. Deyir, burada rənglənmiş xanlarda, rənglənməmiş xanlarda bütün hərfləri seçin. Dostlar, D-dir, C-dir, B-dir. Yəni cavab B, C və D. 2, 3 və 4. Y variantı. Daha sonra gəlirəm digər asan tipli bir suala. Mətin təhlilidir. Qeyd edim ki, verbal test tapşırıqlarından bağlı. Bizə qəbulda 2, 3, hətta 4 dənə də sual düşə bilər. Bəs yaxşı, neyniyim? Həmişə mətn oxuyun.
Bir oxuyun görün sizdən nə soruşur. Bir çoxlarınız olsa da bilirsiniz də mətnlərdə əsasən istifadə etdiyimiz cədvəl qaydasıdır ki, cədvəl çəkib içərisində plus minus işarələmək. Lakin bəzi şeylər var ki, sonra cədvəl ehtiyac yox. O bu misal kimi. Söhbət Səidənin 5 dənə övladından gedir və bu övladların içərisində biz Hikmətin məmnun qalmayacağını seçməliyik. Hikmət dostlar, Raufla bir yerdə həm almanı, həm armudu sevir. Ona görə alma və armud almamalıyam. Hikmət Leyla ilə bir yerdə isə həm bananı və portağalı sevir. Yəni banan və portağal da ala bilmərəm. Hikməti məmnun etməmək üçün nə etmək lazımdır? 2. Rahat bir test tapşırığı idi. Bu sağ tərəfdəki sual isə bir balaca hamımızı düşündürə biləcək testlərdən biridir. Bəs yaxşı, sən bu sual tiplərini edərkən nə etməyi məsləhət görərsən? Birincisi dostlar, burada həm rayonlar var, həm hardan olduğu və plus bir dənə dəyirmi masam da var. İndi bayaq dediyim kimi cədvəl nə idi? 5 dənə adam verib yazıram Yusif, Telman, İskəndər, Kənan və Talih. Bir də şəhərlər var. Mingəçevir, Quba, Sumqayıt, Şəmkir və Bakı. Cədvəlimi çəkirəm. Amma cədvəl çəkməklə tək misalı həll eləmək olmur. Ha. Dediyim kimi, bəzən ola bilər üçüncü bir parametr verə bilər, əlavə bir hissə verər, onu da diqqətdə saxlamaq lazımdır. İndi deyir ki, Mingəçevir nümayəndəsi Bakının nümayəndəsi ilə valihin arasında. Yəni yan-yana baxın. Mingəçevir dairəmi də dairə çəkimi lap belə çəkin. Baxın Mingəçevir nümayəndəsi Bakının nümayəndəsi ilə valihin deyir arasında oturub arasında. İndi valih adamdır deyə bunu alıram Ağdariyə ki, dostlar sizin də nəzərinizdə olsun. Bax, valih Mingəçevir Bakı demək valih. Nə? Mingəçevirdən. Bu arada mən talih yazıb burada valih deyil dostlar. Bu valihdir. Burada tarih kimi düşür. Valih. Demək valih nə məndən? Bakıda nə də Mingəçevirdən ola bilməz. Deyir Sumqayıtın nümayəndəsi Yusiflə Telmanın onun qarşısında isə Şəmkirin nümayəndəsi və İskəndər Ələkov. Demək Sumqayıtın nümayəndəsi Yusiflə Telmanın, Yusif və Telman. Belə çıxır ki, Yusif və Telman Sumqayıtdan ola bilməz. Nə Yusif, nə də ki Telman Sumqayıtdan deyil. Və deyir ki, əlavə olaraq, onun qarşısında Şəmkirin və İskəndər əyləşib. Demək həmsinin İskəndər, Yusif və Telman nə Sumqayıt, nə Şəmkirdən deyil. İskəndər də Sumqayıtdan deyil, bu da Şəmkirdən deyil. İndi növbətçidə yazıbdır ki, Kənan Sumqayıt, Yusif isə Mingəçevir və Bakıdan nümayəndəsi deyil. Kənan Sumqayıt, Yusif isə Mingəçevir və Bakının. Yusif də Mingəçevir və Bakının. Fikir versək Sumqayıtın 4 dənə menüsü var. Avtomatik Sumqayıta nə qalır? Bir dənə plus. Bu da kimdir? Vali. Şəmkirin artıq 4 dənə menüsü var. Şəmkir kimdir? Kənan. Həmçinin Yusifin 4 dənə menüsü var. Yusif haradır? Quba. Düzdür, məndən də kimi soruşur? Deyir, Bakının nümayəndəsi Telmanla həmfikirdirlər. Telman da demək, Bakıdan deyil. Telman da qalır Mingəçevir. Və buradan misal tapmaq olur. Və buradan da məndən Şəmkiri soruşduğuna görə, Şəmkirdəki Kənan. Davam edirəm dünyanın ən gözəl və bir çoxlarının demək olar ki, sevmədiyi bir sualı. Bilirəm, bəzilərinizin bəlkə də sualları çoxdur ki, belə tip bir sual bizə qəbulda olarkən nə verə bilər və yaxud da ki, nə edə bilər? Dostlar, yazıb, kubun bütün üzləri göstərilib. Burada olan üst sayını, yəni hansı hərfdən neçədirsə, birincisi onu böləcəm 6-ya. Bununla bağlı bizim dəfələrlə izahımız olur. Niyə 6-ya bölürəm? Çünki bir dənə kubdan söhbət gedir. Əgər 2 kub desəydi, bölərdim 36-ya. Bəs neyiniyim? İndi misalın bu hissəsində Ü hərfini istərdi 2 dənə. Bax, burada səliqə yazır. Yəni 2 bölü 6. Ü-nü görsəm düşmə ehtimalı nə qədər düşdəmir. Məsələn, S hərfi. Neçədən necəm? 1 dənə. 1 bölü 6. R hərfi 2 dənədir. 6 bölü 3-də 1. Bir də C hərfi. Bu U-ya da oxşur bilirəm dostlar, C-ya da.
Bəzən mənə sual verirlər, bilirsiniz müəllim bu cürдür. Baxın görün dostlar, burada U hərfi var. Yox. Demək onda C hərfi də bizdə altda birdir. Yəni bunun sayını bölürəm nə 6-ya. Ehtimal olaraq tapdım ki, bunlar budur. İndi gəlin birincini tapın. Birinci məndə. Məsələn, sürüc. Yazıb mən də yazıram. Misalın bu hissəsini bir-bir. Qeyd edeyim ki, bunu əsl çox adam artıq son vaxtlar başa düşür. Əsas məsələ bunu həqiqətən tapıb bir yerə çıxardana qədərdir. İndi bir-bir oturum yazım. S-nın düşmə ehtimalı nə qədərdir? Altda bir. Altda bir vurulsun. Bu birisilər hamısı üçdə birdir. Üçdə bir. Vuraq üçdə bir. Ancaq vurmaq da burada yadda saxlayın. Vurulsun üçdə bir. Vurulsun yenə altıda bir. Vurulsun üçdə bir. Bu eləyir 2916-da bir. Hı. Sonra neçə var? Gəlin indi aşağı hissəsinə. İkinciyə. Sürünü tapmağa. Deyir sürü sözü burada. Altda bir. Vur üçdə bir. Vur üçdə bir. Vur üçdə bir. O da bərabərdir. Bizim üçün 162-də birə. Üçüncünü tapıram, gücünü. Altda bir. Vurulsun üçdə bir. Vurulsun altda bir. Vurulsun üçdə bir. 324'te bir. Və daha sonrasında var bizdə cür. Dördüncü sualla bağlı. Cürü də tapıram altda bir. Vur üçdə bir. Vur üçdə bir. O da bərabər 54'te 1. Məsələ eyb yoxdur. Buna qədər tapmaq olur. Məsələ buradan o tərəfəsidir. Nə tərəf buradan o tərəfəsi? Deyir 2 yığılma ehtimalları arasında 2 böyük olanlarının cəmini. 2 böyük olanlar hansılardır? 162'də 1, 54'te 1. Bunları topla. Üstə gələk 54'te 1. Bunları toplayanda 162 bunların ortaq məxrəcidir. Hı. Və bu bizdə eləyir neçə? Lap istəyirsiniz bunun olduğu kimi də yaza bilərim. 162 ortaq məxrəci 162-də 4. Və bir də deyir 2 ən kiçiyinin. Bu ikisini toplayayım. 2916'da 1. Üstə gələk 324'də 1. Bu da bizdə eləyir 2916'da 10. Deyir indi bu böyük kiçiyə böl. Böl deyir böləkdir. İcazənizlə yuxarı tərəfi çıxıcına silim. Bu arada misalın bu hissəsini necə tapdığımı və say sizə qaranlıq qalsa əgər dostlar 2096-nı bölünür 324-də bu nə kobud 9 eləyir. İndi həmin o 162-də 4-ü bölürəm. 10-da 2916-ya. Aha, bu niyə belə olur ki? Çünki dostlar, bir ədədə bölmək onun tərsinə nədir? Vurmaqdır. Buradan ixtisar getsə qalır 5. Bundan bu ixtisar getsə 2. Burada qalır 36. Bu da bu getsə 81. Qalır 72 bölünsün 10. Bu da bərabərdir 5-də 36. Məhz bax bayaq onu demək istəyirəm. Məsələnin ən çətin hissəsi bilirsiniz nədir? Bax misalı bura qədər eləyirsən. Problem yoxdur. Bax bu hesab kitab adamı görür. Normal bir tələbə üçün 10 dəqiqə vaxt lazımdır. Otursun həm bunları hesablasın. Hesablayandan sonra cəm veribsə cəmləri və daha sonra bunun nisbətini. Narahat olmayın. Qarşıdakı yenə sınaqların içərisindeyiz artıq. Siz bu sualdan bir neçə dəfə də tanış olacaqsınız. Heç bir sıxıntı olmayacaq, inanın. İmtahana qədər hamımız öyrənəcəyik. Növbəti sual tiplərindən biri bu sağda gördüyünüz sualdır. Deyir bəziləri təkcə mövzuda olan şeylərə baxır və niyə var deyə soruşur. Mən isə olmayan şeyləri də tapır və niyə də olmasın deyə soruşuram. Bu D bağlayıcısının burada olmağının üstün cəhəti odur ki, yəni demək istəyir ki, mən səninlə də razıyam, amma mənim özümün əlavə fikirlərim də var. Yəni mən nəyəm? Araşdıranım. Təəssüf olsun ki, bəzən bizdə tələbələrin əksəriyyəti pessimist bura yazır. Pessimistlə digərinin arasındakı fərq olan ibarətdir dostlar. Pessimist ümumiyyətlə hər şeyin mənfi tərəfinə baxandır. Növbəti bir sual. Analoji ardıcıllıq. Qəbulda bizdə bəzən 1, bəzən 2 sual formasında ardıcıllıqla bağlı sual görə bilərsiniz. Bu say olaraq da niyə bunların sayını deyirəm sizə testləri izah etdiyim zaman. Məsələn, buradan bir sual, 2 sual və ya ki kubdan ya bir ya iki sual görə bilərik. Biri o tipdə, biri digər tipdə. Ona görə də
Bu kimi misallara baxdığınız zaman mütləq çalışın ki, əlavə olaraq digər say olaraq mövzulara da diqqət eləyəsiniz. Bax, 1 ilə 2-nin arasındakı əlaqəni tapın. Vur 4 böl 2. Vur 4 böl 2. Vur 4 böl 2. Buradakı testdə vur 4 böl 2'dir. Aha, aşağı tipdə nə var görək. Aşağı tipdə isə vur 2 böl 4. Vur 2 böl 4. Dəyişən nədir? Dəyişən dostlar, işarəli olduğu kimi qalıb, ədədlər çarpaz yerini dəyişib. Ədədlər də çarpaz yerini dəyişib. Dəyişdiyi üçün gəlirəm misalın aşağı hissəsində baxıram görüm məndə nə var. Bölürəm 4-ə, vururam 3-ə. 4 neymişə daha doğrusu. Bölürəm 2-yə, vururam 3-ə. Bölürəm 2-yə, vururam 3-ə. Demək, burada böl 2, vur 3-dürsə, məndə bölmə və vurma işarəsi olduğu kimi yerində qalır. Mənim bununla bağlı problemim yoxdur. Aha, bəs onda nə edək? İndi isə 3-dən 2-nin yerini dəyişirəm. Böl 3, vur 2. İndi misalımda da gəlirəm aşağı hissədə 1-1. Baxım görün böl 3, vur 2 hardadır? Bu da C bəndinə baxaq. Böl 3, vur 2. Böl 3, səhvdir. A bəndi böl 3, plus 4, böl 3. Burada da dəmir. Bəs harada var? Baxın. Böl 3, vur 2. Böl 3, vur 2. Y bəndi. Misalı sona qədər yoxlamaq lazımdır mütləq qaydada. Bilməkdən ötəri. Növbəti sual keçdirmək istəyirəm. 7-ci sual. 7-ci sualda dostlar, fiqurun biraz bu birisi hissələri böyük alınıb, amma qeyd edeyim ki, siz bu 7-ci sualı burada B bəndən almalısınız. Altı bucaqlı formasını. Bizdə bu gördüyünüz it formada. Biraz bu şəkildə qəribə düşüb düzəldərkən. Bunu tam ideal şəkildə düzəldib sizlərə göndərmişəmsə, elə orada olduğu kimi də altı bucaqlını almaq olur. Növbəti sual 8. 8-ci sualda isə gəlirəm bura. Yenə perimetrdir. Bundan əvvəlki keçdiyim dərslərdə də sizə bununla bağlı izah edərkən belə bir nüansa toxundum. Dedim, misalda nə iş görürsünüzsə görün, neyini? Oturun, baxın görək, bizdə nə var, nə yox. 2 nəfər adamdır, düzdür. Bizdə buradan neçə kvadrat santimetr olduğunu soruşur. 2 bərabər hissəyə bölübdürsə, 2-nin vuruqlarını tapırdım. 2 vur 1, 1 vur 2. 40 və 50 toplayıram. Bölürəm 3-ə. Neçə eləyir 30? Yəni bu deməkdir ki, 2A üstə gələ 2B bərabərdir 30 perimetr. Perimetrdə isə 30 götürərdim. Amma məndən düzbucaqlını nəyə soruşur? Sahəsini. Onda hər tərəfi 2-yə bölürəm. A plus B bərabərdir 30. Bəs yaxşı müəllim, nəyə diqqət eləyək burada? Neyniyək, nəyə axtaraq deyə sual yaransa, bu zaman misalın bu hissəsində gəlirəm. Bax, əziz dostlar, öz dərslərimizdə həmişə tələbələrə bir köməklik məqsədi ilə deyirəm. Deyirəm, bax, burada 2-yə bölən ədədlər tap. Necə yəni 2-yə bölən ədədlər tapım? Yəni, tam bölünməsi şərt deyil. Sadəcə orada elə bir ədədlər seçməlisən ki, o 2-yə bölünsün. 30-un içində. Və hətta ki, düzdür, variantlarından da işləmək olar. Mən də burada götürüb 15 yazmışam. Bir dəqiqə. Hə. İndi verilən misalda buraya yazıram 15'imi. Yəni bunu yazdın, okey müəllim, problem yoxdur. 2-yə bölünən. Ya 12 ilə 12 var, sonra nə var? 10. Sonra nə var? 8, 6 və uyğun olaraq 4. Bir də ki 2-nin özü. Amma dostlar, siz fikir verin. 12 nəyə toplasam 15 elər? 3-ü. 10 ilə 5-i. 8 ilə 7-ni. 6 ilə 9-u. 4 ilə 11-i. 2 ilə də 13. Hə, indi nə bilim bunların hansıdır? Niyə burada məsələn 10 tutalım kimsə sual verə bilərdi. Niyə 13 ilə yazmışam, özə fikir verin. İndi burada baxın 8-dən 7 yoxdur. 56 hasili var. 11-dən 4 yoxdur. 13-dən 2 yoxdur.
6 ilə 9 da yoxdur. Yəni hasılı 6 ilə 9. Cavab nə ola bilər? Ya 10 vur 5, 50, ya da 12 vur 3, 36. Bəs siz bir bundan xilas elədim. Bəs 12 ilə 3 mü, 10 ilə 5 mi? Bir düz bucaqlı çəkirəm, bölürəm 2 yerə. Bir tərəfinə verirəm 5, bir tərəfinə verirəm 10. Və yaxud da ki, bir tərəfinə ver. Qoy səhv yoxlayın ki, başa düşəsiniz. Bura verirəm 3, burada olsun 12. İndi müəllim nə edim? Neyniyim deyə sual yaransa. Fikir verin. Misalın bu hissəsində 12 deyəndə bura olur 6. 2 yerə bölmüşəm axı. Burada 6-dır, burada 3-dür. 6, 3, 3, 6 neçə eləyir? 18. Onu vururam 2. Yəni bu ümumi birinin perimetri 18. 2-yə vursam 36. Baxın, cavabda 36 yox. Demək səhvdir. Bir dəfə yoxladınız, bəs eləyir dostlar. Yəni ikinci səfər niyə bura müəllim 3 dediniz? Qoy bura olsun 12 məsələn. Bura olsun 3. 3-ü bölsəz 2-yə 1 onda 5-dir. Burada 12-dir, bura 1 onda 5-dir. Toplasız eləyir 27. 27-ni vururam neçə? 2, 54. Olur yoxdur axı. Yəni mən ona görə deyirəm, bir misal bir dəfə yoxlayın. Səhvdirsə səhvdir, düzdürsə düzdür. Bəs onda belə çıxır ki, 12 ilə 3 deyilsə nədir? 10 ilə 5. Baxın, bura deyirəm 5, burada olsun 10. Onu bölsəm 2-yə də dostlar, qalır 5. Bunda burada 5-dir, burada. Toplayanda eləyir 20. 20-ni vurdum 2-yə bərabərdir. 40. Var artıq burada. Sahəsi onda 10 vur 5-dir, 50-dir. İlk dəfə kim qulaq asırsa bu suala. İlk dəfə kim bu sual tipini görürsə, ona bu sual ümumiyyətlə aydın olmayacaq. Sualda perimetr hissəsini bilirsənsə, sənin üçün rahatdır artıq. Perimetrini tapacaqsan, hamı bilir. Məsələ sahəni tapmaqdır. Və variantlarda görürsünüz dostlar, ən azından iki sualın ikisi də olur. Əgər siz iyun ayının qəbuluna baxsanız, bu tipdə iyun ayında yox, daha doğrusu may ayının qəbulunu izah edəcəm. Orada da bu tipdə perimetr sualları mövcuddur. Gəlirəm 9-cu suala. Dünyanın ən çox sevdiyim sualıdır. Niyə? Ardıcıllıqdır. Dostlar, kes deyilən misalda, baxın. Gördüyünüz kimi soldan hər dəfəsində bir dənə üçbucaqdan silir. Sağdan isə dairələrin yerini dəyişdirilir. Sağ tərəf sola köçürülür. Baxın, fiqurun biri getdi, ikisi, üçü. Növbəti səfər bu da gedir. Yəni, məndə A və Y bəndi gedir. Dairələrdən isə baxırıncı. Yəni, burada iki dənə böyük dairə var sizcə. Bu da gəlir bunun yanına. Avtomatik B də getdi. Qalıram C ilə D-də. Bu uzun xətt dizliyim 1-də, 2-də, 3-də. İndi bu arada olmalıdır, 4-də. Fikir verin verilən misalda. C və D variantı arasında fərq odur ki, burada niyə 6 dənə xətt var ki? Məndə 5 dənə xətt var. Xəttlər də sadəcə addımlayır. Qalır C bəndi. Növbəti isə gəlirəm tərəziyə. Qeyd edeyim ki, tərəzi ilə bağlı biz qəbulda 1 ya da 2 sual görə bilərik. Əsasən qəbulda rastlaşdığımız tiplərdən biri isə bu ekranda gördüyünüz bu sualdır. İndi misalın bu hissəsində bir dairəmi verib nəyə bərabərdir? 2 üçbucağı. Bunda bu 2 üçbucağın yerinə bir dairə, bu 2 üçbucağın yerinə də bir dairə yazıram. Yəni bu o deməkdir ki, 3 dənə kvadrat nəyə bərabərdir məndə? 2 dənə dairə. Bəs müəllim, neyniyim? Bax bu üçbucağın yerinə bir dənə dairə yazım. Dairə ilə kvadratı sağa yazım. Çünki solda var deyə. Yaxşı, əvəzlədim, bunu yazdım bura, okey. Sonra nə edərsən? Məndə belə bir cavab yoxdur. 2 dairə, 1 kvadrat. Amma məndə 2 dairənin yerinə, baxın yuxarıda yazmışam. Nəyə bərabər? 3 kvadratı. Bu 2 dairəni sileyim. Yerinə yazım 3 dənə kvadrat. Ha, fikir verin, cavabda var beybənd. Bəs bu olmasa nə yazardı? Yaza bilərdiniz misalda 3 kvadratın yerinə 4 dairə, 4 üçbucaq, 1 kvadrat. Bəlkə də əksəriyyətiniz variant olaraq C bəndi falan yazmısınız. Səhvdir. Yaxşı, növbəti sual. Gəldik, çıxdıq dünyanın ən gözəl mövzusuna. Qeyd edeyim ki, bu sual tipi ilə bağlı. Həm magistrda, həm dövlət qulluğunda qəbula sual düşmüşdü. Əslində həmin futur şəkildir. Dəyişən heç nə yoxdur. Sadəcə olaraq məsələ odur ki, bu aşağı hissəyə gələndə tələbələrin çoxsu bunu eləmək istəmir. O da niyə eləmək istəmir? Məsələn, mənə ən çox verilən sual. Yazıram, bunu deyir. Amma bu aşağı hissəni başa düşmür. Niyə başa düşmür? Çünki oranı hesablamaq istəmir. Özünə əziyyət vermir. Və kim ki özünə əziyyət vermirsə,
Onun işi biraz çətin olacaqdır. 2 böyükdür nədən? 1-dən. Onda 4 də böyükdür 3-dən. Bəs yaxşı, növbəti səfər 4-ün və yaxud da ki 3-ün, 2-nin yerini necə tapım? Deyə sual yaransa, dostlar, misalda axtara bilərsiniz. Yenə deyirəm, hər sətirdə və üstündə bir axtara. Bax, görürsünüz, bu üstündə bu da böyükdür, bu da böyükdür. Bir qalır bura. Onda bura qalır 4 böyükdür 2-dən. O böyükdür 1-dən. 3 dənə 1-in yerini tapan kimi, o birisi 1 deyir ki, mən buradayım. Bizə deyir ki, yaxşı, ol burada. Bura qalıb indi 2 ilə 3. Bu dostlar, bura 2 yaza bilmərəm. Niyə yazmırsan müəllim? 2 yazsam 2 ancaq 1-dən böyük ola bilər. 1 buradır. Onda avtomatik bura mənim üçün 3. Bura qalır 2. Və birim 2'm var. Bura çatışmır 3. Birim 3'üm var. Çatışmır 4 ilə. 2. Onda bura 4. Bura 2. Bura qaldı 3 və burada qaldı 4. İndi mən tapmışam. A bərabərdir 4-ə. B bərabərdir 3-ə. C bərabərdir 4-ə. Və A da bərabərdir. A-nı tapdıq. B bərabərdir 3. C, D də bərabərdir 4-ə. Yaxşı, tutalım sən bunu eləmişsən müəllim. Heç bir problem yoxdur. Sonra nətər eləyək, necə eləyək deyirsəniz. İndi keçsəm dostlar, misalın digər hissəsinə. C-ndə 4 tapmışıq, okey. İndi A-nı vur B-yə, yəni 4 vuruş. Çıxılsın. 4 vur 4. Bərabərdir. Mənfi, bura 4 eləyir. 2-dən kiçikdir, hə, 1 düzdür. Avtomatik digər variantları silirəm. Növbəti axtarıram 2-ni. 2 ilə bağlı olan prosesdə görək həqiqətən bizim misalımız düzdür, ödəyir. 4'ü deyir böl 4'ə. 4'ü böl 3'ü. Üstünə gəl. 4 vur 4. Böyükdə 12. Ha, bu da düzdür. Aha. Onda müəllim bu düzdürsə, belə çıxır ki, verilən misaldır. 2 də düzdür. Qalıb bir dənə 5'i də yoxlasam. 4 üstə gələk 4. 4 üstə gələk 3. Çıxılsın. 4 vur 4. Bu eləyir mənfi 7. Mənfi 7 mənfi 9'a bərabərdir. Yox. Ona görə də misalda mənfi 7 daha doğrusu. Hə, bu böyük işarəsi desən olmalıdır burada. Bu da gedir. 1, 2, 5, 5'i də çıxım. Qaldı C variantı. Qobdən 4'də yoxlayayım. 4'dən çıxıram. 3'ü vururam. 4 bölünsün. Yox, 4 səhvdir. Yəqin burada nəsə bir işarə səhv eləmişəm. 4 üstə gələk. 4. Hə, çıx. 4 vur. Hə, dostlar 9 ilə mənfi 9. Mən də deyirəm, 4 üstə gələk 4. 4'ü də 4 üstə gələk 7. Bunda 4'ü 16'dan da 7 sım qalır mənfi 9. Mən də yazmışam burada mənfi 7. Daha 1, 2, 5'dir. Arada olan da olur bizdə də belə. Yaxşı, 12-ci sual nədir? Təzə və əski bir-birinin nə idi? Antonim. Cəsarətli, qorxaq. Sonra aşağıdakı misal. Şimdi bilirsiniz dostlar, ədədlər həm artır, həm azalır. Buna interval kimi baxsaz. 12. Buna var, bir azalır. 11'dir bu. Bu da 13, 14, 15, 16. Sonra gəlirəm sağ tərəfdəki suala. 9, 3 və 9'a. Çətin bir cədvəldə açığı, ümumiyyətlə yadda saxlayın. Cədvəl gördü. Neçə dənə sətr var? 1, 2, 3, 4, 5, 6, 7. Neçə dənə sütun var? 1, 2, 3. Hansının sayı çoxdursa, misal o istiqamətdə olma ehtimalı daha çoxdur. Yəni sətirdir burada. Amma misal çətindir. 9'u vur 3'ə. 27. 2'nin üstünə gəlib 7'nin 9. 4 vur 7. 28. 2 üstə gəlir 8. 10. Yəni mən misala C variantını götürməliyəm ki, 16'nı vurum 4'ə bərabərdir 64. 6'nın üstünə 4 gəlim eləsin. Bəs, məsələn, niyə A bənd olmur? 14'ü 6'ya vuran eləyir 84. 8'in üstünə 4 eləyir 10. Tələbələr həmişə istəyir ki, məsələn, keçən səfər bu arada bu testlə bağlı. Bir izah verəndə, ümumiyyətlə istənilən bir müəllim bu kimi sualları izah eləyəndə bütün variantları yoxlamır və yaxud da ki, sayır. Bizim işimiz nədir? Testin yanaşma tipini öyrətmək. Bu arada mən demirəm, amma məntiq öyrədirəm. Fikir verirsiniz? Deyirəm, testin yanaşma tipini öyrətmək.
Məsəl üçün öz biliş və bacarıqlarımı sizinlə paylaşıram. Yəni məntiq öyrədilmir. Məntiq hər kəsin özündə var. Sadəcə bizim istiqamətimiz məlum olmaqsa yol göstərməkdir. Amma tələbələrin özü də son vaxtlar beynin yormaq istəmir. Adi hesablama kitablamaqla bağlıdır. Ki bunu niyə vurdu? Məsələn 8-6-ya vuranda. Baxmayın dostlar elə yerlərə. Beyninizi çox da yormayın. Sadə şeylərlə özünüzü xoşbəxt eləməyə çalışın. Nə var ki burada? Keçirik 15-ci sual. Dünyanın ən gözəl sualı. Kəsirlərdə deyə bilirəm hamınızı qorxuzur. Amma vallahi mən olsam qorxmazdım. Birinci mötərizəni sil edirəm. 3-də 1, 2-də 1. Götürün yazım. 2-də 1. Üstə gələk 3 vurulsun 3-də 1. Bu da bərabərdir. 1 bu da eləyir 2. Burada bilir 1. Toplayanda eləyir 2-də 3. Niyə bunu sən yazmadın 1,5? Çünki dostlar görürəm ki, cavabda hamısı kəsirləndir. İndi bunu silirəm bu hissəsini. Yazıram ora 2-də 3. Bunu harda ilə? Yuxarıda. Solda duran sola bərabərdir, sağda duran sağa. Unutmayın onu. Burada çaşdırmaqdan ötəri beyni sola yazıb, A-nı sağa, adam var çarpaz götürür. Elə şey yoxdur. A-nı A-nın yerinə yazıram. 1 bölünsün. 2-də 1 üstə gələk. 4 vurulsun. 2-də 3. O da vurulsun. 2-də 1 bölək. 2-də 3 üstə gələk. 2-də 1. Bura eləyir dostlar mənim üçün 2 üstə gəlinsin. Sağ tərəfdəki misal isə aha, sağ tərəfdəki misal isə 4 ilə 2 gedəndə qalır burada 4. Aha. Misalın bu hissəsi getdikdən sonra. Burada isə qalır. 2 ilə 2-ni toplayanda 2-də 3-də 1, 2-də 1 toplayanda bərabərdir. 2 üstə gəlinsin. Bura 2-də, bu da tərsinə yazılacaq sonra. 2-də 3. Aha. Bu da bərabərdir 2-də 7. D variantı. 16-cı misal dostlar. Euler-Venn diaqramı ilə həll ola biləcək bir tip testdir. Bunu sizlərin sərbəst tapmağınız üçün bura buraxıram. Bunu xüsusi bir video olaraq çəkib imtahana yaxın bir müddətdə sizinlə paylaşacağım. Bu kimi sualları biz əsasən magistrın qəbulunda və yaxud da ki, riyaziyyat üzrə müəllimlərin işə qəbulunda daha çox görmüşük. Amma bunu xüsusi bir video kimi yedirəcəm sizə. Sonra gəlirəm 17-ci suala. Görün bu 17 nədir? Belə misallarda dostlar. Görürsün, məsələn, burada 3-dür, burada 5-dir, burada 3-dür. Görürsən neyin? Üst-üstə qoyur. Qara ilə qaranı. Üst-üstə qoyur. Yazı vura. Qara. Bir tapırım. Aha. Laf tutalım yazıb yazıb. Ne alınırmış qara? Ağla ağ üstə düşəndə nə olur? Ağ. Bəs qoy görək ağla qarılanda nə olur? O da ağ. Tapmışam gedişatı. İndi yazıram. Ağla qarı olanda mənim bu 9 xanalıq hissəm vurulur ağ. İşim yoxdur. Ortaya baxıram. Qara ilə qara. Ortaya olmalıdır qara. Avtomatik bir C getdi. Digər hissəyə baxın. Ağla qara. Yenə bura ağdır. Ağla ağ mənə verir ağı. A bəndi gedir. Dəyişə bilməz. Sol tərəfə baxın. Qara ilə ağ. D də gedir. Avtomatikdən nə qalır? Y bəndi. İndi baxıram sağ tərəfdəki 19-cu suala. 19-cu sual dünyanın ən gözəl sualıdır. Tələbələrin bəlkə də həsrətlə uzun müddət yolunu gözlədiyi həmin o sual. Bəs yaxşı müəllim, neyniyək? A plus B nəyə bərabərdir? 2C-yə. Bir-bir verilənləri yazıram. B plus C bərabərdir 22. A plus C də bərabərdir 30. Məsələn, mən olsam bu ikisini alt-alta toplayaram. Əvəzində mən eləmirəm. Onda olacaq A plus B plus 2C bərabərdir neçəyə? 52. Dostlar, A ilə B-nin qiyməti var. Nədir? 2C. Gətirim yazım yerinə 2C. Üstə gələ 2C bərabərdir 52. Tapırıq C bərabərdir 13. Bir də C-ni soru sormuş. Y variantı. İşte şikayətdir. Misalı həll eləyə bilməsəz, görsəz ki, yaza bilmirsiniz. Bəs yaxşı.
Başka ne ederdim? Variantları koyardım yerine. Bu kadar sadə. Növbəti sual 19-cu sualdır. Biz bu sualla rastlaşmışıq bir neçə dəfə tip olaraq. 2023-ün aprelində, 2024-ün fevralında, 2023-cü ilin martında. Bu qədər dəqiqliyinə qədər sizə həmin vaxtları deyə bilmirəm. Çünki həmin vaxtlarda mən o imtahanlarda iştirak etmişəm deyə bütün sualların hamısı demək olar ki, mənim yaddaşımda, necə ki öz doğmalarım və əzizlərim yadımdadırsa, bu misalların hamısı da mənim üçün doğma və əziz olduğuna görə yadımdadır. 2023-cü aprelində düşmüşdü qəbula, amma ondan əvvəl martda düşmüşdü, rəngli formadaydı. Yəni nə demək istəyirəm? Suallar 3 ildən, 5 ildən, 10 ildən bir rəqəmləri dəyişmiş formada təkrarlana bilər. Amma o demək deyil, bir sual eyni ilə qəbul olduğu kimi düşəcək. Tip olaraq bəli, bütün sualların tipi bir-birinə bənzəyir. Ona görə də siz də bu misalları eləyəndə tək misalı yazdım, getdim yox, yadda saxla yolları. Bu da nədir? Baxın, bu kvadratın biri 4 deyil. Qara kvadratın. Sayı neçə dənədir? 1, 2, 3, 4, 5, 6. 6-nı vurub 4-ə. Bərabər 24. Bozun biri neçədir? Məsələn, 6 neçə dənə var? Bu sən demə bütün eyni rəngli xanların hamısının cəmi 24 eləyir. Məsələn, bunun biri 12-dir. Neçə dənə var bundan? 2 dənə. Demək 1, 2, 3, 4, 5, 6, 7. 7 dənə ağ var. Nə olmalıdır ağ? 8. İçində nə olmalıdır? 3. 2, 8 dənə 3-ü neçə eləsin? 24. Növbəti bir sual. Sağ tərəfdəki sual yenə cədvəldir. Fikir verirsə artıq biz bununla bir imtahanda 3 ya da 5 arası cədvəllə tanış ola bilərik. Bunun riyazisi və tapmacası daxil olmaqla. Bəs bu neyini? 6 ilə 4 toplayıb bərabərdir 10. Deyə yazıb aşağı. 9-dan 7-ni toplayıram 16. Yəni 2 ilə 9-u toplasam 11. Y bəndi. 22-ci sual. Gördüyünüz misalda kodlaşdırmadır. Ay müəllim, bu kodlaşdırma nə gözəl sadə düşür. Kaş həmişə qəbulda belə olsun. Təbii ki, dostlar, həmişə qəbulda belə olmur və belə olacaq deyə bir şey yoxdur. Aha, onda mən misalımda nəyə toxunmalıyam? Dostlar, solda görürsünüz 2 dənə üçbucaq var, solda 2 dənə kvadrat var. Bu o deməkdir ki, solda 2 dənə 5 və 2 dənə 7 var. Mənə əslində bunlar maraqlı deyil. Niyə? Mən dairəni tapım. Dairə 137-dir. Dairə 137 deyə işbucaqların 7 olduğunu bilirəm onsuz da. Sonu 7 ilə qurtarmalıdır məndə test. Və plus dairə də 1-dirsə kvadrat neçədir? 3. Növbəti ortası 3-dən gələn 737-dir. Və əlavə olaraq digər 3-dən gələn, yəni 728-dir bura. Onda mənim ortam 2 ilə olmalıdır. Bir dənə 2 və sonu 7 olan nə var? 527. Deyir, hər qəbulun vazkeçilməzi. Hər qəbul demək olar ki, tələbələrin 90%-nin sevdiyi sual. Düş, mən bir sözün sonu, məntiq isə bir sözün əvvəlidir. Hərflərin sırasını dəyişib buraya yaza bilərikmi? Yaza bilərik. Daha sonra gəlirəm növbəti ən çətin tələbələr tərəfindən yazılması mümkün olmayan bir suala. Niyə deyirəm yazılması mümkün olmayan? Çünki tələbə bunu oturub burada kompüterdə olduğuna görə yaza bilmir. Məcburdur təzədən otursun bir də, köçürsün. Vərəqə köçürəndən sonra da buradakı rəqəmlər bəzən onu çaşdırır. Məsələn, mən bu sualı işləsəydim, birinci tanıdığım ədədləri yazardım. 9, 8, 7 və 6. Əgər sən hələ də ədədləri tanımırsansa, mütləq qaydada otur, dediyim kimi bayaq. Yaz Atalın Əhmədov yapan oyunlar. Orada mən Kakuron izah eləmişəm. Orada tanıdığım ədədlər var. Hansı ədədlərdən başlasan sənə uyğun ola bilər. Onları tapın. 17 var, 9 ilə 8. Və dostlar, 30-dan 7-nin kəsişməsi var. Ora ən balaca da yaza bilərəm. 7 olmaz, çünki içində 0 yoxdur ədədlərin. 1-dən 9-a qədərdir. Onda bura 6-dır, bura 1-dir. 14 ilə növbəti kəsişməyi yaza biləcəyim ədədlərdən biri ya 7 ya da 8-dir. Amma digər ədədlərdən biri isə nədir deyə düşünsəniz. Bu zaman dostlar, misalımda fokuslana bilərəm. Bax, dediyim kimi, bəzi şeylər var ki, gərək insan işlədikcə gözü öyrəşir. Ya bura 7, bura 9 yaza bilmərəm. 9 burada da ola bilər.
Buranı bilmədiyimə görə qoy bildiyim yerə 9 yazım. Bura olsun 8. Aha. İndi bura nə yaza bilərəm? Dediyim kimi ya 8-ə ya 7-ni. 7-ni yazsam 14-dən 7 çıxın qalır 1, 2, 4. Və bu 14 deyir dostum. Bura 2, 1 və 2-ni yazmaq olmaz. Bura 4-dür. Bu 1 qoyma bura 1 yazılsın. Bura 2, bura 1. Mən də deyirəm yazılsın. Orada yazıram 2. Bura 2, bura 1. Bura olur 4. Onda avtomatik bura 9-dur. Bura qalıb 8. 8-i 1 və 2-ni toplasam neçə edir bura məndə? 11. Burada qalır 5. Və B nədir? Nətər tapırıq B? B-ində özü tapıldı. Ona dostlar, bura olur 26. 26-nın üstünə gəlirəm. U məndə neçədir? 9. 10 üstünə gəlirəm. X 1. 10 üstünə gəlirəm. A-nı 6. 10 üstünə gəlirəm. R-nı 8. Hamısını toplayanda 50 eləyir. Səhv eləmirəmsə. 9, 8, 6. Hə, 24. Üstələ gəl 26, 50. Çətin sualdırmı? Bəli. Gəlirəm növbəti çətin suala. Məsələn, bu normalda belə bir sual qəbula düşübsə, açılışdan qapanış tapmaq rahat deyil. Məsələ qapanışdan açılış tapmaqdır. Bəs müəllim, onda neyniyək? Nə iş görək? Demək, əziz və dəyərli dostlarım, misalın bu hissəsində mən olsam ilk olaraq nəyə toxunaram? Bax, misalda deyir 7-nin sağında məsələn, görsün 7-nin ayağına basıb bir səhvdir. Bir niyə səhvdir onu açıqlayayım. Çünki 7-ni görsünüz kürəyə baxır 4-ün ayağına. Amma burada 7-nin ağzı baxır. Hə, bu heç olmasa dərd yardı bunu tapmaq oldu, okey. Sonra nə edeyim? Buradakı misallardan bir olanlar səhvdir deyə birlər çıxır. Ha. Qaldı 2, 3, 4 və 2, 3, 5. 3-ü və 5-i yoxlayacağım. Görüm 2 ilə 5-in arasında, 3 ilə, daha doğrusu 3 ilə 5-in arasındakı münasibətdə nə kimi bir səhvlik var və yaxud da ki, nədir? Mən bu gördüyünüz misalda 3 olan variantda, bax bu 4-dür. Aşırda getsəm dostlar. 4 bir dəfə baxır bu istiqamətdə. 4 bir dəfə gəlir bu istiqamətə. Və bir dəfə də 4 gəlir bura. Düzdür. 3 baxıram ki, buna uyğun olaraq nədir? Doğrudur. Bəs yaxşı 3 də doğrudur. Bu da doğrudur. Ola bilər. Aha. Tam dəqiqləşdirim. 3 də doğru çıxır. Yəqin ki, burada cavab dostlar 3, 4, 5 olmalıdır. 2, 3. Dördüncünü də yoxlayacağıq. Hə, 4 səhvdir. Cavab 2, 3, 5-dir. Hə, 4 niyə səhvdir? Bu 7-ni dostlar buraşdırıb gələndə burada ola bilməz. Hə, burada variant səhvi var. Üzr istəyirəm. Deyirəm axı misalda. 2 də düzdür, 3 də düzdür, 5 də düzdür. Cavab 2, 3, 5-dir. Təsəvvür edin ki, 7 bəndi yox, olsun 2, 3, 5 C bəndi. Amma misal açıqlığını deyim ki, çətindir və bu misalı tapmaq normal bir tələbənin bilik və bacarıqları üçün deyil. Yaxşı, növbəti suala baxaq. 26-cı sual. Dünyanın ən gözəl sualıdır. Saat məsələsi. Bax, üstündə yazıram dostlar. Güzgüdə verdiyinə görə hər şeyi tərsinə yazıram. 12, 11, 10, 9, 1, 2, 3, 4. Bəs yaxşı. Ay, tutalım müəllim. Bax, bunu yazmışam belə. Və mən artıq bilirəm ki, bu misalı necə etməliyim. Onda neyniyim? Nə iş görüm? Deyə sual yaransa. Dostlar, demək, saat hal-hazırda 10-a işləyib. 10-a işləmə demək ki, 9. Sizə də belə bir məlumat verir ki, bura 20 yazıbdırsa, buradakı rəqəmlər təkcə. Üstün üstünə gəlsəm tək eləyər, tək. Yəni, bu demək istəyir ki, mən 17-yim. Çünki hər şkalanın özü 5 dəqiqədir. 9, 17. Mən də 11-20-də çıxmalıyam evdən. 17 olmasa götürə bilərdim 19. 19-a götürə bilməzsən, niyə? Məntiqdən gəlib 4-ə yaxın olsun. Arasındakı fərq, bunu 11:00-a qədər yuvarlaşdırıram. Eləyir 1 saat 43, plus oradan da 20 dəqiqə. Elədi 123. Çətin bir sualdımı? Aha. Yazmaq olardımı? Olardı deyə düşünürəm. Keçirəm 27-ci sual. Gəldik çıxdıq dünyanın ən gözəl və ən saf misalına.
Yazıram bir-bir. Toplam işarəsini ver. Baxın, artıq dördüncü cədvəldir ki, biz misalda rastlaşırıq. 2A bərabərdir B-yə. A plus B bərabərdir C-yə. 2B də bərabərdir 2C-yə. Hə, indi müəllim, nətər eləyək ki, bu misal yazaq? Əvəz deyə bilərsiniz. Necə? B-ni yeri gətirmə onu yazım. A üstə gələk 2A bərabərdir C. Onda C bərabərdir 3A-ya. Yaxşı, C 3A-sı gətirin burada tapdım dostlar. Və düzdür, misal belə getdikcə gedir, misal olaraq. Hə, mən bura A plus B yazmışam. Heç açıq bu A plus. Hə, A plus B C-dir. 2B bərabərdir 2C-yə, 2A-dır. Yaxşı yazmışam. B-ni də gətirdim qoydum burada yerinə. C-ni tapdım ki 3A-dır. C 3A-dırsa B də var. Bir dəqiqə dostlar. Deyəsən misalın burasında bir çıxılı yanlışlıq var. Tez buna bir dənə baxım, düzəldim, gəlirəm. Evet, demək dostlar belə. Misalda bu hissəsində bizim üçün toplamayı vurma işarəsidir. İndi mən ekranı buradan sildim. Yazıram bax, A kvadratı bərabərdir B. A vur B bərabərdir C-yə. B kvadratı da bərabərdir 2C. Götürüm dostlar, bax bu C-nin yerinə yazım AB. Və yaxud da yəni AB yazanda B kvadratı bərabərdir 2 vurulsun AB-yə. Onda verilən misalda B-lər gedir. Qalır B də bərabərdir 2A-ya. İndi B-ni gətirin burada yerinə qoyum. A kvadratı bərabərdir 2A. A-lar getsə A da bərabərdir 2. İndi A 2-dirsə B 4-dür. 2-ni də 4-ə vursam C də bərabərdir 8. İndi mən bunu əslində həm də bu gün sınaq kimi vermişdim sizdən hər birinizə. Yəqin sizə plus işarəsi yazmışam orada. Bu vurulmadı dostlar. O plus işarəsi deyil. Keçirəm növbəti ən gözəl suala. Ən gözəl sualda nə var mənim? Yəni dostlar, ulduzu tapmaq istəyirsənsə, A neçədir? Bir-bir mərtəbə şəklində aşağı düşüb mərtəbə şəklində yuxarı qalxacam. Verilən misalda A-nın qiyməti 3, B-min qiyməti 2. 3 dairə 2 üstə gələk 6. İndi bu misalı buraya yazıram 1. İndi bunu aşağıda tapıram. 3 dairə 2 3 qara dairə 2 üstə gələk. İkini 2-yə vursam 4. Bu ikincidir. Üçüncüdə isə A3 B2-dir. Gətirim yazım. 2 vur 3. Üstə gələk 2 vur 2. Çıx 2 vur 3. Onda verilən misalda bərabərdir bura 4-ə. Bu 4, yəni üçüncünün qiymətidir. Nətər ki, mərtəbə düşmüşsə aşağı. Biz misalı mərtəbədə qalxmalı yuxarı. Aha, qalxaq da görək yuxarıda bizim üçün nə var. Onda verilən misalda bura məndə artıq 4 olduğu üçün baxın, bizə dəqiqə 2-ni vurdum 3-ə. 2 vur 3, üstə gələ 2 vur 3. Ola bilər qiymət səhvi falan ola bilər burada. Yenə də baxaq. 4-ü tapmışam. Biz bunlar qiymətlərə fikir verməyim. Bu hissədə 2-ni vururam. 2, daha doğrusu 4-ün üstünə gəlirəm 4. Bərabərdir 8. Yaxşı, şimdi misalı yazdım. Bu ikincinin qiyməti 8. Bunu da aparıram ara yuxarıya. 8-in də üstünə gəlirəm. Yenə burada B-ni verir. 6-nı bərabərdir 14. Deməli, misalın doğru cavabı neçədir? 14. Yəni, bu səhvlərin hamısı bir-bir düzəldən. Daha sonra dostlar var 29-cu test. Dünyanın ən gözəl sualıdır. Geçen sefer bu sınavı verəndə bu arada 20 neçəyə qədər vermişdim deyə tam verməmişdim. Ona görə bu yerdə qalan 5-6 dənə testi yoxlamağa heç vaxt olmuyor. Nə dəfəs dairə, kvadrat, üçbucaq, kvadrat, dairə. Və məndə indi burada olmalıdır üçbucaq. Bu iki variant getdi. Görürsən, bir xət, iki xət, üç xət. Bir xət, məsələn, iki xət, üç xət. Bu xətləri görəsən nə ilə bağlı verir? Niyə belə xət-xət qoyur fiqura? İndi burada dostlar iki dənə üçbucaq var. Ya A-nı götürməliyəm, ya da nə C-ni. Əslində siz fikir versəniz, kvadratın bir xəttisi var, üç xəttisi var, iki xəttisi var. Üçbucağın iki xəttisi var, üç xəttisi var, necə çalışmır? Bir xəttisi. Все. Zababənd. Bir də gəlirik ən son suala. Ekranın sağ tərəfindəki. Rebus. Çətin idimi?
Belə də izah eləmək olardı mı? Yazmaq olardı mı? Olardı. 9, 8 və 7-ni toplayıb dostlar. Bura eləyir 24. Bunun aşağıdakı, bu altı bucaqlının içindəki 10-un 13-ü toplayıb burada 24. Yəni yuxarıdakı üçünün cəmi 14, 5, məsələn 4. Bura 23'dür. 9, 4 və nəsə atışmır 23 olsun 10. Həmçinin burada 3, 16 və 5. 24. 7 var, 8 var. Nəyim çatmır? 9. 9'dan da 10 toplasam 50, 19. Qeyd edim ki, siz bu sınaqda aprel ayında 2026-cı ilin keçirilmiş qəbul suallarına tanış olmusunuz. Düzdür, maraqlı suallar idi mi? Deyərdim ki, hə. Misalları yazmaq olardı mı? Bəli. Bilirəm orada bayaq məsələn kimlərsə yaza bilər ki, müəllim 18 qaldı. 18-ci sual isə xüsusi olaraq yenə izah edəcəm, amma bu sual mən bunu 2 il bundan əvvəl izah eləmişəm. Və plus mənim kitabımda 7-ci sınaqda da var. Elə ilk sual budur. İstəsəz yazmaq istəsəz yazın. YouTube'da da var bunun izah videosu. A kateqoriyası üzrə qəbul suallarının izahı. Yazsız elə birinci bu video çıxır. Maraqlı sınaq idi mi? Sınaq idi. Ona görə dostlar, sizə digər suallardan xəbərdar olmaq istəyirsinizsə, növbəti sınaqda yenə sizə may ayında keçirilən həm A, həm də B kateqoriyası üzrə sualların izahı olacaqdır. Yəni bu sınaqların hamısı bir-birindən dəyərlidir, bu sualların hamısı bir-birindən dəyərlidir. Ona görə də mütləq bunları etməyə fokuslanın. İnşallah növbəti dərs yenə sizlərlə bərabər görüşəcəyik. İndi qoşulduğunuz üçün hər kəsə təşəkkür edirəm. Videonu bəyənin, kanala da abunə olun ki, hər şeydən daha tez məlumatlı olasınız. İnşallah növbəti sual izahlarında görüşərik. Allah'a emanet olun.